Bu acı xəbəri Mehdinin faciəli ölümünü eşidib çox üzüldüm. Tələbə yoldaşlarımız adından Yaşar qardaşımıza və ailəsinə səbir diləyirəm. Raziyə Kamil qızı. Eşitdim acı xəbəri qardaşım. Əziz dostum, tələbə yoldaşım, dağlandı ürəyim, axdı gözyaşım. Tanrıdan səbir dilərəm sizə Yaşar. Bacının tək qardaşı ümid yeri. Ağıllı, kamallı adı dillər əzbəri, gedən getdi bir də qayıtmaz geri, Tanrıdan səbir dilərəm sizə Yaşar. Əyildi qamətin, lapsındı belin, o idi arxan, dayağın, köməyin, ananın gözünün nuru igidin, Tanrıdan səbir dilərəm sizə Yaşar. Mehdinin bir gözəl yarı vardı, o gözəlin də gözü yaşlı qaldı, fələk özü bəxtini qara yazdı, Tanrıdan səbir dilərəm sizə Yaşar. Kipriyində yaş dəndən, dözənmir nə anan, nə mən, fələk ayrı salıbdı səni bizdən, Tanrıdan səbir dilərəm sizə Yaşar. Kamil qızı, Kamil qızı, sənin də ürəyin yandı, Mehdi hələ çox gəncdi, lap cavandı, günahsızdı, yeri cənnət məkandı. Tanrıdan səbir dilərəm sizə Yaşar. Tanrıdan səbir dilərəm sizə Yaşar.